Tam Mesmer Psikolojiler'e bugün sizinle chatting gibi görünen ama aslında chatting olmayan testlerin izahına bakacağız. Yani bahsettirmeden birinci testimize bakalım. Birinci testimizde bizden istedik 217 megabit neçe kilobitle beraberdir. Biz normalde megabayttan, kilobayta, kilobayttan, megabayttan, bayttan bir de geçmeyi çok yakışı bilirik, düzdür. Bazen bu ayrıca hesaplamak gibi düşür bize, bazen ise her nasıl bir meselelerin terkibine düşür. Yani bunu bilmemiz bizim için vacipti. Yazılan bırak 217 megabit neçe kilobite beraberdir. Bakıram, 217'nin karşıya yazıram olduğu kimi saklayalım, düzdür. Ne diyecek burada? M'dan K'ya, bitten de bite geçecek, düzdür. Megabayttan kilobayta geçende normal kaydada neyiniydiyse eyni emeliyatı yerine getireceği. Megabayttan kilobayta geçende küsü 10'a, yani 1.24'e vururduk. Yazıram buraya, burası küsü 10. Burası bitten bite geçende hiç etmeye ihtiyaç kalmadığı için artık burada hiç ne yazmaya ihtiyaç yoktur. Demeli bize vereceği 217 megabit, neçe kilobit? Küsü 27 kilobite beraber olacak. Neyledik? Karşıdaki adet olduğu gibi sakladık. M'dan K'ya, bit'ten bit'e geçti. Eğer mesela burada byte olsaydı, kilobyte'a geçseydi. Mesela yazıram bura. Ta ki bize deseydiler ki, 217 megabit'i geç kilobyte'a. Düzdü. Ne diyecektiniz? M'dan K'ya, bit'ten byte'a geçecektiniz. 217'i yazacaktınız bura. Megabyte'a kilobyte'a geçince ne diyeceksiniz? 210'a vururduz. Bitten bayta geçende ne edirdiniz? Mesela küçükten böyle geçende 2-3'e bölmeliydiniz. Düzü yazardınız, bölünsün 2-3. Cevabınız da olardı. 217 vurulsun 210, 227. 227'ni de 2-3'e bölseydiniz, olardı 224 kilobayt. Bu oldu bizim kilobitten, megabitten kilobite geçme, kilobitten megabayta vesaire geçme kaydalarımız. Yaxşı, burada çetin heç ne yoktu. Bundan sonra siz de bunları həll edə biləcəksiniz. Mən ümidvaram ki. Bunu silək. Silək və digər məsələmizə baxaq. Digər məsələmizdə bizdən nə istəyir? Baxın, bu çox rahatdır. Bəzən ama tələbələr bunu qarışdıra bilir. Yazıb ki, bir baytla kodlaşdıra bilən simvollar maksimal sayı nə qədərdir? Ümumiyyətlə, məsələn, biz keçmişdik ki, ASCII kodlaşma sistemi keçmişik, Unicode kodlaşma sistemi keçmişik. Məsələn, deyirdik ki, ASCII-də 256 simvol var, düzdür. 256 simvol var və 256 nə deməkdir? Küsü 8 deməkdir. Ona görə də biz başa düşürdük ki, ASCII-də yazılmış hər bir simvol yaddaşda 8 bit yer tutur. Yəni, deyirdik ki, məsələn, bir simvol 8 bitə, yəni 1 bayta bərabərdir, düzdür. ASCII-də simvollar 0 və 255 arasında dəyişidir. Yəni, biz 208 bit, yəni 8 bitə qoldaşdıra biləcəyimiz ən böyük ədəd hansıydı? 255 idi. Simvolların A. Ən böyük, əgər sizə sorsalar ki, 8 bitlə, yəni 1 baytla kodlaşdırıla biləcək ən böyük ədəd hansı ədəddir? Deyərdiniz ki, ən böyük ədəd 255 olar. Yəni, biz 255 nə edirdik? 255 hansı küsli paydaya yaxın edir? Küsli 8-ə yaxın edir, düzdür. Məsələn, 256 ədədi artıq yaddaşa nə qədər yer tuturdu? Biz demişdik ki, məsələn, 256 ədədi onun sayısını da belirsəkdir. Biz deyirdik ki, küsü 8-ə bərabərdir və yaddaşda n plus 1 qədər, yaddaşda 9 bit yeri tutardı, düzdür. 8 bitlə kodlaşdıra biləcəyimiz ən maksimum ədəd 255 idi, ən böyük ədəd. Amma 8 bitlə kodlaşdırıla biləcək simvolların sayı nəsə olacaqdır? 256 olacaqdır. Bəs deyərsiniz ki, ən böyük ədəd 255 isə necə 256 olar bunların sayı? Sıfırdan başladığıma görə, yəni sıfırdan 255-ə qədər ədədlər daxil olduğuna görə, 8 bitlə kodlaşdıra biləcəyim ədədlərin maksimal sayı 256 olar. Gəlin bunu başqa bir misalla izah edək. Məsələn, tutaq ki, bizə verilib 3, n 3 verilib. Yəni, 3 bit. 3 bitlə kodlaşdırıla biləcək ən böyük ədəd soruşsa bizdən. Yəni, gəlin birinci deyək, 3 bitlə kodlaşdırıla biləcək maksimal sayı nə qədərdir ədədlərin? Yenilərdir, 2-nin üstündə 3-ü yazardıq. Deyərdik, 3 bitlə kodlaşdırıla biləcək ədədlərin maksimal sayı 8-ə bərabərdir. Amma 3 bitlə kodlaşdıra biləcəyim ən böyük ədəd nə olardı? 8-dən 1 bayt aşağı. Yəni, ən böyük ədəd olardı 7. 3 bitlə kodlaşdıra biləcəyim ən böyük ədəd 7 olardı. Düzdür, bu da olacaq bizdə 1 baytlə kodlaşdıra bilən simvolların maksimal sayı nə qədərdir? Maksimal sayı 256-dır.
Amma sizdən soruşsaydılar ki, ən böyük ədəd hansıdır? Deyərdiniz 255. Bu oldu bizim ikinci məsələmiz. Baxaq digər məsələmizə. Digər məsələ bizdən nə istəyir? Yazaq bura. Aha. Həcmin 7200 ya da 72000 bayt olan fayl verilmişdir. Verilənləri ötürmə sürəti 48000 bit saniyə olan modemin köməyi ilə həmin faylı neçə saniyəyə göndərmək olar? Yəni, baxaq, bizim modemimiz sürəti nə qədərdir? 1 saniyəyə 48000 bit informasiya ötürə bilir. 1 saniyəyə 48000 bit informasiya ötürə bilir. Amma mənim faylımın həcmi nə qədərdir? 72000 bayt. Bəs mənim faylımı neçə saniyəyə ötürər? 72000 bayt yazıram bura. 72000 bayt. Bunu da mən bilmirəm neçə saniyə ötürər. X saniyəyə ötürər. X-i tapmaq üçün nə edəcəyik? 72000 baytı tənasib qururuq. Bölürük 48000 bitə. Bilirsiniz ki, ölçü vahidləri eyni olmadıqda, məsələn, mən baytı bitə bölə bilmərəm. İkisini də eyni ölçü vahidinə gətirməliyəm. Ya bitdən baytı keçirəm, ya baytdan bitə keçirəm. Fərqi yoxdur. Gəlin, məsələn, baytı bitə gətirək. 72000 baytdan bitə keçəndə, böyükdən kiçik keçəndə 8-ə vurduq. Düzdür, bir dənə istisna qaydaydı. İkisinin arasında 8-də, yəni bitdən bayta keçəndə 8-ə bölürdük, baytdan bitə keçəndə 8-ə vururduq. Vurulsun 8 bit, bölünsün 48000 bit. Düzdür, ixtisar aparsanız, burada 8-lə 48000-i ixtisar aparsanız, qalır burada 6000, 6000-lə 72000-i ixtisar aparsanız, qalacaq burada 12. Deməli, neçə saniyəyə ötürəcəkdir? 12 saniyəyə ötürə bilər. Düzdür, bu da oldu mənim digər məsələm. Növbəti məsələmizə baxaq. Aha, dördüncü məsələdə bizdən nə istəyir? Bunu silək. Sildik. Yazıb ki, ASCII kodlaşmasında 1.69 MB həcmə malik olan mətin 1.44 MB tutma malik disklərə köçürülür. Birinci diskin həcmi tam dolduğunu nəzərə alaraq, ikinci diskin köçürülən simvolların sayını tapın. Baxın, mənim diskin, kodlaşmanın 1.69 MB həcmə malik olan mətnim var və mən onu köçürürəm 1.44 MB-lıq disklərə. Baxın, 1.69 MB-ın 1.44-ünü köçürdüm başqa bir diskin həcminə, bir dənə diskin həcminə, düzdür, MB. Bu neçə eləyəcək bizdə? 0.25 MB. Bir dənəsini, bu qədərini, 1.44 MB-ını bir diskə yerləşdirdim, bu qədəri qaldı, düzdür. Yazır ki, birinci diskin tam dolduğunu nəzərə alaraq ikinci diskə köçürülən simvolların sayını tapın. Bu qədərini də başqa bir diskə köçürürəm, düzdür. 4-də 1 MB-ım qaldı. Məsələn, 0.25-ə yazanım, 125, bu da 4-də 1 MB deməkdir. Deyir ki, bəs buradakı mətin, qalan mətində neçədən simvol var? Əgər yadınızdadırsa, biz demişdik ki, bir simvol 1 bayta bərabərdir. Burada da MB olduğu üçün, neçə dənə simvolun olduğunu tapmaq üçün nə edərəm? MB-dan bayta keçərəm, düzdür. 1 bölünsün 4, MB-dan bayta keçəndə birbaşa küsü 20-yə də vura bilərdim. Ya da hissə isə keçə bilərsiniz. MB-dan kilobayta keçəndə nə edirdik? Küsü 10-a vururduq. Kilobayta-dan bayta keçəndə nə edirdik? Yenə küsü 10-a vururduq. Küsü 10, birbaşa küsü 20-yə vura bilərdiniz, düzdür. Bu 4 nə deməkdir? Küsü 2 deməkdir. Bu da küsü 20 deməkdir. Küsü 20-ni küsü 2-yə bölsək, qala küsü 18 bayt. 1 baytda 1 simvol olduğuna görə, deməli, mənim neçə dənə simvolum var imiş? Küsü 18 sayda simvolum var imiş. Aha, düşünəm növbəti test tapışırığına. Aha, 5-ci test tapışırığında bizdən nə istəyir? Yazıb ki, burada mətn faylının düzgün yazılışını seçin. Ümumiyyətlə, faylın və qovluğun adından danışaq. Biz demişdik ki, qovluğun adı bir hissədən ibarət olur. Faylın adı isə iki hissədən ibarət olur. Məsələn, bu nə deməkdir? Faylın adı ad və genişlənmə hissəsindən ibarət olurdu. Məsələn, qeyd edək burada. MS-DOS-da və Windows-da fərqli idi faylın adlandırılması. Windows.
MS DOS'a demişdi ki, faylın adı 8.3 formatındaydı. Yəni, faylın ad hissəsində 8 simvol maksimum, genişləmə hissəsində isə maksimum 3 simvollardı. Yəni, 8-i açsaydı və ya 3-ü açsaydı, bu, yanlış bir fayl adı olardı. Məsələn, buraya yazıram, master.doc. Bu, doğru bir yazılışdır. Nəyə görə? MS DOS'a görə. Amma məsələn, burada yazsaydım, informatika 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 nöqtə ta ki, A, C, C, D, B. Düzdür. Burada həm ad hissəsində, həm də genişlənmə hissəsində bizim formatımızı açdı. Burada 3 dənə olardı, olmaz. Burada 8 dənə maksimum simvol olardı, olmaz. Düzdür. Amma bir dostda ad və genişlənmə ikisi birlikdə maksimum 255 simvol olar. Yəni, fərqi yoxdur. Genişlənmədə neçədən olsun, ad hissədə neçədən olsun. İkisi birlikdə maksimum 255 simvoldan istifadə edə bilərəm. Bir də hər ikisinə ortaq aid olan bir qayda var idi. İkisinin də, yəni faylın və qovluğun adında istifadə oluna bilməyən işarələr var idi. Bu hansı işarələrdir? Yəni, buradan qeyd edək. İki nöqtə oldu, siz də bunları qeyd edirsiniz, bunu mütləq yadınıza saxlayırsınız. Sual, siləşlər, düz xət, böyükdür, kiçikdir və dırnaqlar. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 dənə simvolumuz var ki, faylın və qovluğun adında istifadə edə bilməzsiniz. Bir də bəzi sözlər var, məsələn, PRN, LPT 0, LPT 9, COM 0, COM 9, NUL, AUX və JOHN. Bu sözlərdən də faylın adında istifadə edə bilməliyik. Yalnız ad hissəsində, yəni genişlənmədə bunlardan istifadə edə bilərsiniz. Bunlar nə deməkdir? Məsələn, biz demişdik ki, Windows ilk dəfə MS-DOS'un örtüyü kimi, əməliyyat örtüyü kimi meydana gəlmişdi. Məsələn, MS-DOS'da PRN yazan kimi, axı əmrli internet neysə malik idi. Məsələn, PRN yazan kimi printer qurğusuna müraciət kimi başa düşürdü. LPT nə idi bizdə? Paralel portuydu. LPT 0, LPT 1, LPT 2, LPT 9-a qədər bütün portlar müraciət kimi başa düşürdü. Həmin portların aktiv və ya deaktiv olmasına müraciət kimi başa düşürdü. COM 0, COM 9 həmçinin, yəni onun kimi, COM 0-dan COM 9-a qədər istifadə edə bilməli faylın adında. Amma məsələn, LPT-nin özü, təkcə LPT-nin özü olar. LPT 10 olar, LPT 11 olar. Məsələn, AUX-un yanında məsələn, belə bir yazsa var, belə bir yazılış olar. Sırf bunlardan istifadə edə bilməli alt hissədən. Amma genişlənmə hissəsində bunlardan istifadə etmək olar. İndi gəlin bizdən istənilən, məsələn, Metro faylının düzgün yazılışını seçin. Baxın A variantına, yazılıb Carpe Diem. Burada artıq doğru bir fayl adı kimi götürə bilməli. Çünki biz dedik ki, siləş yazılışda, faylın adında siləşdən istifadə etmək olmaz. Sonra gəlirəm, yazılıb burada məsələn, carpediem.com. Burada genişlənməyə görə biz nəzər salıq. Bizə Metro faylı istəyir. Metro faylının genişlənməsi com deyil, com və xz icra olunan faylların genişlənməsidir. Sonra baxıram D variantına. D variantına yazılıb CSS genişlənmədə. CSS sistem faylını bildirir. Biz bunu da doğru bir variant kimi götürə bilməliyik. Baxıram burada. Burada faylın adı düzgün deyil. Çünki faylın adı iki hissədən ibarət olmalıdır. Burada nöqtə olsaydı doğru götürə bilərdik. Çünki TRT-dir, bu TRT-də notepad-dir. Yəni, metin redaktorunun genişlənməsidir. Amma burada yazılışı doğru olmadığına görə bunu da düzgün variant kimi götürə bilməliyik. Qalır bizdə C variantı, carpediem.rtf. Qeyd edirsiniz, rtf wordpad-in genişlənməsidir. TRT isə notepad-in genişlənməsidir. Notepad. Notepad sırf metin redaktorudur. Burada metin prosesoru deyil, yəni metni formatlaşdırmaq mümkün deyil. Metni formatlaşdırmaq olmaz burada. Burada da cavab variantımız olacaq? C variantı olacaq. Baxıram. 7-ci suala baxıram. Bunları silək. Silək bunları. Daha 7-ci sual. Aha, 7-ci sualda bizdən nə istəyir? Baxın, abzaslarımız
verelim. Birinci abzas, ikinci abzas. Yazak burada qeyd edilir. Birinci abzas qeyd olunur, ikinci abzas və üçüncü abzas. Yazıram məndə 1, 2, 3. Yuxarıda şəkildə ardıcıl düzülmüş abzaslar üçün bu əməliyyatlar yerinə yetirilsə, abzasların düzülüşü necə olar? Baxıram, üçüncü abzas seçilir. Aha, üçüncü abzası seçdim. Ctrl X düymələri sıxıldıqdan sonra kursor ikinci abzasın əvvəlinə gətirilir. Əgər mən üçüncü abzası seçib Ctrl X-i bassam, buradan silinər elementim və mübadilə buferinə düşər, düzdür. Sonra deyir ki, Ctrl X-i basandan sonra ikinci abzasın əvvəlinə gətirib, ikinci abzasın əvvəlinə gətirirəm, iki dəfə Ctrl B basıram. İki dəfə Ctrl B-ni bassam, üçüncü abzas bura iki dəfə yapışdırılmış olacaq. İki dəfə yapışdırıldı. Sonra baxıram, daha sonra birinci abzas seçilir, birinci abzası seçilir və klaviaturada backspace düyməsini basırıq. Backspace ne edirdi? Elementi silirdi. Bunu siləndən sonra yerinə yetirərsə abzasların düzülüşü necə olar? Bunları kəsdik, bunu sildik və yalnız 3, 3, 3, 2, daha doğrusu 3, 3, 2 qalacaq. Cavab variantımız nə olacaq? B variantı olacaq. Uzaqdan baxanda çox çətin görünür bu məsələ, heç oxumaq belə istəmirsiniz, amma bu qədər rahat və sadə bir prosesi var. Növbəti suala baxırıq. Aha, burada şəkil yaxşı düşmürüm, amma görək bizə nə istəyir? Yazılıb ki, zəruri sistem piktogramlarının ekranda görünüb görünməməsini seçmək üçün hansı hissəyə daxil olunmalıdır? Gəlin bunu göstərək sizə kompüterdə, kompüterimizin yaxdaşında. Daxil olaraq, məsələn, ekranın həmin o pəncərəni açmaq üçün nə etmək lazımdır? Ekranın istənilən bir yerində sağ düyməni klikləyərək kontekst menyu açılır. Kontekst menyudan personalize əmri aktivləşdirilir və belə bir pəncərə açılır. Gəlin, açaq bu pəncərəni, baxaq. Baxın, bu pəncərə personalize pəncərəsidir. Fərdiləşmə işlərinin aparılması bu pəncərədən yerinə yetirilir. Baxın, orada işarələmişdir bunların qarşısında 1, 2, 3, bu əmrlərin hər birinin qarşısında işarələmişdir, düzdür. Baxın, burada nələrə daxil ola bilərəm? Burada kontrol panelin görünüşünə daxil olardım, kontrol panelə daxil olardım. Burada var Change Desktop Icons. Change Desktop Icons-a daxil olsam, belə bir pəncərə meydana çıxırdı. Baxın, bu pəncərədə görürsünüz qarşılarında Computer, User Space, Network, Recycle Bin, Control Panel. Bilirsiniz ki, bunlar ekranın əsas qovluqlarıdır, işçi qovluqlarıdır. İşçi qovluqlarıdır. İşçi qovluqları qarşısında işarələri götürsək, bu qovluqlar ekrandan yox olar. Görünüb görünməməsini buradan təyin edə bilərik, düzdür. Məsələn, bu hissədə nə edə bilərik? Bu hissədə kompüter qovluğunun, user file-ın, network-ün, recycle bin dolu halının ya da recycle bin boş halının piktogramını dəyişə bilərik. Yəni, bu pəncərədən nə edə bilərik əsas? Bizdən soruşulan suala geri qayıdaq. Zəruri sistem piktogramlarının ekranına görünüb görünməməsini seçmək üçün hansı hissəyə daxil olmalıyım? Gəlin, biraz yaxınlaşdıraq, görəsiniz sizdə. Burada Change Desktop Icons hissəsinə daxil olaraq zəruri piktogramlarının görünüb görünməməsini təyin edə bilərdik. Sonuncu sualımıza gəlirəm. Sonuncu sualımızda bizə nə istəyir? Baxaq. Yazılıb ki, cədvəlin hansı yazıları, eni 50-dən böyük ya da dərinliyi 50-dən böyük and not yerləşmə atına, bərabər bir atlantik şərtini ödək. Düzdür, gəlin birinci baxaq, burada qaydalarımızı yazaq. İlk olaraq, məntiqi hissədə and və or bizə nə istəyirdi? Əgər and yazılmışdırsa, and kəsişməkdir. Yəni, and veriləndə bizə verilən şərtlərin hər ikisi ödənməlidir. Hər ikisi doğru olmasaydı, biz onu doğru kimi götürə bilməzdik. Orada isə birləşməkdir, yəni verilən şərtlərdən biri belə doğrudursa, biz onu doğru kimi götürərdik. Not verilibsə əgər qarşıda, not verilibsə möhtəlidə daxilində sizdən hansı şərt istənilirsə istənilsin, o şərtin tamam əksini götürməliyiniz. Notda verilən şərtin əksini götürəcəksiniz. İndi məsələn baxırıq, bizə birinci şərt olaraq yazıb, eni 50-dən böyük, dərinliyi or ortada var. Dərinliyi dərindən böyük olsun. Yəni, bu şərtlərdən hər hansısa bir doğrudursa, biz onu götürə bilərik. Baxıram, Bosfora. Bosforun eni 50-dən böyük deyil.
şikayeti bir ödənmədi, amma baxaq kredi qəşəng ödənilmi? Dərinliyi əlindən böyük deyil. Xeyr, heç bu şərt ödənmədiyi üçün biz Bosforu götürə bilmərik. Bosforumuza nəfət çəkən, daha doğrusu götürmürəm. Magellana baxıram, eni əlindən böyük deyil. Dərinliyinə baxıram, dərinliyi də əlindən böyük deyil. Bunu da götürmürəm. Hörmüzə baxıram, hörmüzün eni əlindən böyükdür. Ona görə avtomatik heç ikinci şərtə baxmadan, ən az biri belə doğrudursa, mən onu doğru kimi götürə bilərəm deyə hörmüzü bura yazıram, birinci şərtimin variantı kimi. Hudzona baxıram, eni əlindən böyükdür, böyükdür, ona görə bunu da götürürəm. Dördü də əlavə edirəm. Gibraltar eni əlindən böyük deyil, dərinliyi əlindən böyük olduğu üçün bunu da götürürəm. Beşi də əlavə edirəm bura. Lamanşa baxıram, Lamanşın eni əlindən böyük deyil, dərinliyi də əlindən böyük deyil. Ona görə bunu götürə bilmirəm, heç bir şərt doğru olmadı ona görə. Babəl məndəb eni əlindən böyük deyil, dərinliyi də əlindən böyük deyil, bunu da götürə bilmərəm. Dardanel də həmçinin, Beningə baxıram, Beningin eni əlindən böyük olduğu üçün Beningi də götürürəm. 9-u da bura yazdım. Bu oldu mənim birinci şərtim. Sonra baxıram, ikinci şərtimə, əlini saxlayıram burada. Baxın, burada möhtəzirə yazılıb yerləşmə yeri Atlantik olsun. Yerləşmə yeri Atlantik olanlar 1-dir, 5-dir, 6-dır, 8-dir. Düzdür, 4 dənə yerləşmə yeri Atlantik olan var. Amma qarşıda not yazıldığı üçün mən yerləşmə yeri Atlantik olmayanları götürəcəm. Yəni 2-ni götürəcəm, 3-ü götürəcəm, 4-ü götürəcəm, 7-ni götürəcəm və 9-u götürəcəm. Və son nəticədə bu iki şərtin ortasında bizə nə verilir? And verilir. İkisinin ortasında and verilirsə, biz yazdıq ki, burada and kəsişmədir. Yəni, iki şərtin kəsişməsini götürəcəm. İki şərtin kəsişməsi nə olacaq? Baxınam, 3, 4 və 9. Düzdür, iki şərtin kəsişməsi olacaq 3, 4, 9. Və cavab variantımız olacaq 3, 4, 9. Ümid varam ki, bu məsələlərin həlli artıq sizin üçün asan olacaq. Gələcək dərslərimizdə görüşmək üzrə sizə uğurlar.